Tovuzda yol nəqliyyat hadisəsi baş verib. Rayonun Düz Cırdaxan kəndində 2 vaz 21.07 markalı avtomobil toqquşub. Hadisə nəticəsində 3 nəfər 1992-ci il təvəllüdlü Tacəddin Əhmədov, 1989-cu il təvəllüdlü Babək Qasımov və 1965-ci il təvəllüdlü Hümbətova Gülbəniz Məhərrəm qızı müxtəlif bədən xəsarətləri alıblar. Yaralılar dərhal Tovuz rayon mərkəzi xəstəxanasına aparılıb. Onların vəziyyətinin kafi olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır.